Benden bizden birer bir sual soruşur. Bizden A üstü 6 plus A üstünde 6 da 1 soruşur. İlk hocam bunu yazar. A üstü 6 plus. Görək ki, nə qara bilərik? Bu, hər ikisində kuba yüksəldə bilərik. Kuba yüksəldə nə deyim, kub şəklində yazmaq. Kub şəklində yazmaq. Plus. Sonra bu görürük ki, bir dənə düsturumuz alındı. Bu düsturda kublar cəmidir. Bunun açılışını altdan yazın. Yaz, sonra tətbiq edin. Düstur əvvəl. Bəli, yerinə gətirik, qoyaq. Qoyaq. Belə. Sonra yazaq ki, bunu olduğu kimi saxlayaq. Sonra mən bu gör ki, bunlar buranın da bir-birinə ixtisar gedir, bir qalır. Bu ikisini yaxınlaşdıraq. Çıxsın, mənfi bir qalır burada. Bəli, bəli, mən düşdürsün. Sonra görürük ki, məlum, bizə də verib ki, A üstü necə, A'da 1-in bərabərdir 3-ə, gətirib bunu qıraqdan mən burada tapa bilərik. A kvadrat plus. Mən bunu da kvadrat şəklində yazmaq olar, belə yazmaq olar. Sonra görürük ki, bu kvadratlar cəmidir. Mən düstur yazmayayım, eğer burada tətbiq edəsəm olar. A plus, A'da 1. Bizə bu cəmi verib deyə cəminə görə açırıq. Əla, düşkər. Bəli, bərabərdir. Bunun qiyməti 3-dür, 3-ün kvadratı 9 edir. 9 çıxılsın, A-nı A-ya vuranda ixtisar edib 1 qalır, 2-ni də 1-ə vuranda 2 çıxılsın, 2 bərabərdir 7. Super. Deməli, mən bunun qiyməti 7 bunu silin. Bəli, onun qiyməti artı bilir necədir? 7. Altdan yazıq. 7. O nəsə mövcə cavabıraq? 7 bırakırıq. 7 vurulsun. Sonra mən bu da görür ki, burada da kvadratlı cəmi var. Bunu da açılışını burada yazın. A kvadratı plus A kvadratında 1. As, kvadratı çıxılsın, 2 vurulsun A kvadratı, vurulsun A kvadratında 1. Super. Çıxılsın, 1 var burada. Bərabər. 7 vurulsun. Bu mötərizənin içərisindəkinin qiyməti 7 tapmışdıq. 7-nin kvadratı 49 edir. Əla. 49 çıxılsın, A kvadratı ixtisar gedir. 2-nin 1-ə vururuq 1. 1-dən də 1 çıxanda, yox, qalır mənfi 2, mənfi 2-nin mənfi 1, mənfi 3 edir. Bərabər 7 vurulsun, 46. O da bərabərdir. 2, 3, 80, 40, 322. Buradan bizi izləyən nə demək istəyirsən? Səhifəyə takib atıb, videonu da bəyənməyi unutmasınlar. Əla. Olalım. Bəndən, bizə belə bir sual verilibdir. Gəlib bunu kəsr xəttini ifadə edək. Həla. Amma sonra görək ki, bunu təyən süpüsü ilə... Yox, bunu ilk öncə vuraq açıq. 10A plus B. Bu da 10B plus A. Bərabər 4-də 7. Sonra tənasib püslüyü ilə çarpaz vuraq. 4-ə 10-a vuranda 40-a plus 4-b. Bərabər 7-ni 10-b-ə vuranda 70-b plus 7-a. Sonra o tərəfə çək. 40-a-dır burada. 7-a-nı bu yüzə keçəndə mənfi 7-də olur. 70-b. Burada keçəndə mənfi 4-b olur. Ayız. O da bərabər. Sənə bəyəz. Beyni sənə bəyəz. Bəli, 40A-dan 7A çıxanda 33A. Əla. Bərabər, 70B-dən 4B çıxanda 66B. A da bərabər, nəsə uğur tapmaq üçün hasılına vurğa bölmək lazımdır. Əla. A da bərabər, 66 ilə 33 ixtisar gedir. Qalır 2B. Deməli, A-nın qiyməti 2B-dir. Bərabərdir 2B-yə. Sonra bizə belə bir şey verilmiş ki, A plus B bərabər 9-a. A-nın yerinə 2B yazsaq. 2B plus B bərabər 9.
3B bərabərdir. 9B ilə bərabərdir 3-ə. A-nın da qiymətini tapsaq, onda bu da bərabər 2 vurulsun 3 bərabərdir 6. Bəli. A-da 6. A-da 12 dəfə böyükdür 6 olacaq. Əla. Sual bizdən bunu soruşur. Onu da açsaq. Oxşasını çək getir bura. Bərabər olur həmdə. Bərabərdir. Bunu da açsaq 10-a. Heç açmaq ehtiyacı yoxdur. A-nın yerinə 6 qoysan, 6 B-yə yerinə 3 qoysan, bu ədəd də 2 rəqəmdir. 63. 63. 63 çıxılsın. B-nin də yerinə 3 qoysaq, A-nın da yerinə 6 qoysaq 36. O deyir 23 4 27. Əla. Çox gözəl.